Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkədə yanğın təhlükəsizliyinin təmin edilməsi istiqamətində müvafiq tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidmətinə mäşqədləri meşələrdə və meşə ətrafı sahələrdə apardıqları monitorinqlər zamanı Qax rayonu meşəbəliyinin ərazisində qeyri-qanuni yolla ağac kömürü istehsal edən 2 ocaq xanası aşkar edib Qanunsuz fəaliyyətlə məşğul olan bəzi işbazlar tərəfindən kustar üsulla düzəldilmiş, heç bir yanğın təhlükəsizliyi qaydalarına cavab verməyən ocaqxanaların meşə ərazisində istismar edilməsi baş verə biləcək yanğının qısa zamanda geniş əraziyə yayılmasına, eləcə də təbiətə, insan həyatı və sağlamlığına təhlükə riskinin artmasına münbit zəmin yaradır. Yuxarıda qeyd olunanları nəzərə alaraq yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan Respublikası Meşələrində Yanğın təhlükəsizliyi qaydalarının 2.1.1-ci maddəsinin tələbinə zidd olaraq meşə sahələrində ağac kömürü istehsal etmək üçün xüsusi ocaqxanalar təşkil etmiş şəxslər barəsində Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətində inzibati iş açılaraq fakt rəsmiləşdirilib və qanunvericiliklə nəzərdə tutulmuş qaydada müvafiq tədbirlərin görülməsi üçün aidiyyəti dövlət qurumlarına rəsmi müraciətlər edilib.